Dostlar mənə bir ayrı sual da veriblər ki, sizin tutulmaq ihtimalınız nə qədər deyim və o zaman tutulduğunuz zaman nə umursuz millətçilərdən, Azərbaycan millətindən. İranda dediyimiz kimi üçün istibdadi bir sistem vardı. Burada azadlıq yoxdur. Siyasi azadlıqlar yoxdur. Partiya yaratmaq imkanı yoxdur. Hətta rejimin öz qanunlarında təbliğ əleyhinizəm, yəni nizama qarşı, sistemə qarşı, bu rejimə qarşı təbliğ eləmək özü cürmüdür. Yəni bunu aşkarcasına yazılıblar. Təşkilat qursanda da cürmüdür. Ona görə o adamlar ki, istəyirlər bu vəziyyəti dəyişsinlər, onlar istər istəməz tutuqlamayla, zindanla, işgəncəyle, işdən atılmaqla, dərsdən atılmaqla hamısı ilə üzbəyizdirlər. Mən özüm, ailəm, yoldaşlarımız dönə-dönə bundan rastlaşmışıq. Mən 6 dönə tutulmuşam bu günə qədər və işgəncələrə məruz qalmışam. Bunu mən Qar Çiçəkləri adlı kitabımda yazmışam. Orada olan işgəncələri. Mən doktora səviyyəsində mədrək almağa, oxumağa imkan verməyiblər. Danışqahda Üniversitede ders demeye imkan vermeyipler. Özümden alava aileme de bu fişarlar olubdu, bu baskılar olubdu. Yine de her an bizim tutulma ihtimali vardı bizim için. Her an. Çünkü dediğimiz gibi bunlar yani güc yaratabilecek, siyasi güc yaratabilecek bir cereyanı, bir şahsi tahammül etmezler. Ve ona göre de her an böyle tutulma ihtimali vardı. Ben burada aşağıdasını deyim ki, ben sağlamam. Fiziki cihetten zehnen, fiziken sağlam birisiyim, idmançıyım. Ona göre de tutulan zaman, tutulduğum sırasında ve ondan sonra başıma her ne oyun, her ne bela gelirse, onun bir başa məsuliyyəti hakimiyyətin üstündədir, bugünkü hakimiyyətin üstündədir. Ama tutulandan sonra ne umuram millətçilərdən ve millətimizdən. Bizim millətimiz ümumiyyətcə bu rejimin uzun illər boyu çalışmaları nəticəsində ictimai məsələlərə biraz məsuliyyətsizdirlər. Və bir məsələ gəlib onların öz yaxalarını tutmayınca ondan saymaz yanaşırlar. Mən təkcə özüm üçün deyil, elə bu günləri içəridə olan bir çox yoldaşlarımız üçün də millətimizdən umduğum budur ki, saymaz qalmasınlar. Çalışsınlar, onların səsi olsunlar. Özlərini onların yerinə qoysunlar, onların ailələrinin yerinə qoysunlar və bunu düşünsünlər ki, o içəridə olan yoldaşlarımız bizdən ötürü, bizim millətimizdən ötürü çalışırlar, bu əzablara qatlanırlar. Elə bunu düşünsələr, qalan işləri həll edə bilərlər. Yəni qalan məsələləri iş demək lazımdır. Hər kəs bilər neyinəsin. Böyük etirazlar ola bilər bunun üçün. Zindanların qabağında, məhkəmənin qabağında, məclisin qabağında, dövlətin qabağında. Yəni hər kəs öz şəhərində eləyə bilər ailələrin istəyi ilə və ya siyasi təşkilatlarımızın istəyi ilə bir araya gəlsinlər, toplansınlar və öz etirazlarını bildirsinlər. Təbii ki, əvvəldə bu etirazlar bir sembolik etirazlar olmalıdır. Yəni bizim istəklərimizi ortaya qoymalıdır. Ancaq millət gücdənsə, millətin bir çoxunda, çoxunluğunda məsuliyyət hissi yaransa, hakimiyyət bir gündə olsun içəridə bir nəfər saxlaya bilməz. Yəni milyonlarla insan zindanların azadlığını istəyirsə, hakimiyyət bir gündə bir zindanı saxlaya bilməz. Buna mən qəti əminəm, inanıram buna. Ona görə də mən bütün millətçiləri, bütün siyasiləri, bütün qeyri-siyasiləri, onlar ki düşünürlər qeyri-siyasidirlər, bu məmləkətdə qeyri-siyasimiz yoxdur, ancaq bir sıra adamlar məsuliyyətdən qaçmaq istəyəndə özlərini qeyri-siyasi adlandırırlar. Bunların hamısından istəyirəm məsələyə saymaz qalmasınlar və hər kəs düşünsün ki, mən nə iş görə bilərəm. Elə düşünsəz, görəcəksiniz ki, nə etmək olar. Ən azı, heç bir iş görməsəz bu xəbərləri paylaşmaqdır üçün xəbərlər paylaşınca, o dostlarımız güvəndə olurlar. Xəbərsizlik olsa, bunlar sabit ediblər ki, heç bir əxlağa sığmırlar, heç bir din usuluna qatlanmırlar. Bunlar hər nə bilsə eləyə bilərlər. Ona görə sizin sakit qalmağınız bunlarla işbirliyi etmək mənasındadır. Sakit qalmayın və çalışdığınız, bacardığınız qədər bilin ki,
bu yoldaşlarımıza yardım edə biləcəksiniz. Mənim istəyim budur və bundan artıq bir söz deməyə gərək yoxdur.